prezident seçkiləri keçiriləcək. Hakimiyyət daxilində böyük savaş gedir. Sizcə prezidentliyə namizəd kim olacaq? İlham Əliyev yoxsa Mehriban Əliyeva? Nə gözləyirsiniz bu ilki prezident seçkiləri nəticələrindən? Mən ümumiyyətlə hakimiyyət daxilində indi artıq o prezident seçkiləri barəsində hansı kampaniya aparılması ilə bağlı o qədər narahatçılığım yoxdur. Çünki bu hakimiyyətin iqtidar partiyasının, yaxud o iqtidar yetkililərinin onların öz problemidir. Ancaq iki versiya səslənir. Biri indi hazırda birinci vitse prezident olan Mehriban xanımın namizədliyi məsələsi də müzakirə mövzusuna çevrilib. Bu ola bilər ki, yəni bu baş verə bilər. Çünki əgər Mehriban xanım birinci vitse prezident kürsüsünə qədər yaxınlaşıbsa, ondan sonra prezident məsələsi prezident kürsüsünə əyləşmək bir addımlıqdır. Ancaq böyük ehtimalla mən düşünürəm ki, bu İlham Əliyevin namizədliyi üstündə dayanılacaq. Çünki iqtidar referendum keçirib böyük əzab əziyyətlə İlham Əliyev üçün müddətsiz prezident olmaq səlahiyyəti, imkanı əldə edilib. Bu baxımdan da düşünürəm ki, İlham Əliyevin namizədliyi üstündə dayanılacaq. Və təbii ki, mənim gözləntim, əsas gözləntim müxalifət düşərgəsindəndir. Mən özüm optimistəm, bu ilin ciddi dəyişikliklər ili ola biləcəyinə inamım böyükdür. Ancaq bununla yanaşı, hazırda aparıcı müxalifət qüvvələrinin məsləhətləşmələrə başlamaları, prezident seçki ilində toplaşa bilməmələri və hətta dırnaqarası deyim ki, primerzlər keçirib sosial şəbəkələrdə, virtual aləmdə primerzlər keçirib daha münasibətləri daha da gərginləşdirmələrinin tam əleyinə. Və belə bir təşəbbüsüm də var. Prezident seçkisində müxalifətin vahid namizəd məsələsi deyilən təklifini əvvəllər də inkar eləmişəm, bir gün də inkar edirəm. Çünki biz iki dəfə bu 2003-cü ildə, sonra 2013-cü ildə və daha bu başqa məsələlərdə, illərdə vahid namizəd məsələsində uduzduq. Əgər vahid namizəd məsələsi effektiv olsa, onda iqtidar düşərgəsindən, iqtidar yönümlü partiyaların heç birində namizəd verilməsinə imkan şərait də yaradılmaz. Və onlar özləri vahid namizəd, bir İlham Əliyevin vahid namizədliyi üstündə dayanırlar. Rəmiz bəy, bu seçkilərdə İlham Əliyev namizəd olsa, Mehriban Əliyeva, yəni hər hansı biri prezidentliyə namizəd olsa və yaxud hər hansı biri, belə deyək də, bu prezident seçilsə, siyasi məhbusların həbsdən azad olunması nə dərəcədə mümkündür? Yəni bu baş verə bilərmi bu mövcudə? Mən düşünürəm ki, bu illəri Cümhuriyyətin 100 illiyi və o cümlədən də Heydər Əliyevin 95 illiyi, sonra Azərbaycanın Heydər Əliyevin hakimiyyətə qayıdışının 25 illiyi, bu cür məsələlərlə bağlı iqtidar çalışacaq ki, böyük bir amnist, yəni ehtimalın böyükdür və həmən amnistdə də bu siyasilərin, siyasi məhbusların salınması ehtimalı da böyükdür. Ancaq bütün hallarda bugün həbsxanalarda, bu seçki ilində həbsxanalarda xeyli siyasi məhbusun saxlanılması hakimiyyətimizin məncə beynəlxalq aləmdə imicinə kifayət qədər zərbə vurur. Düşünürəm ki, bu yollar araşdırılmalıdır və müxalifətin özü də tələblərlə çıxış eləməlidir və siyasi prezident seçkisi ilində siyasi məhbusların
azadlığa buraxılmasını kəskin tələb etməlidir. Ramiz bəy, sizcə yeni repressiyalar necə baş verəcəkmi? Jurnalistlərin həbsi və yaxud da aktivist, belə deyək, insanların müxalifət düşərgəsindən yeni həbslər ola bilərmi bu ildə? Açıq deyim, mən bu siyasi repressiyalarını tam əleyhəyəm. Siyasi repressiya aparan hakimiyyətləri mən güclü hakimiyyət bilmirəm. Bu bir növ abonentlərə qarşı, müxalifətə qarşı və yaxud tənqidi jurnalistikaya qarşı bir düşmənçilik siyasətidir. Açıq deyim ki, bu həm də bu cür repressiv addımlar hakimiyyətin öz gücünə inamsızlığından ilə gəlir. Bu həbslər çıxış yolu deyil, tarix boyu bu təsdiq olunub ki, repressiv siyasət aparan hakimiyyətlərin sonu heç də yaxşı olmur. Ona görə düşünürəm ki, hakimiyyət bu məsələdə də, bu seçki ilində repressiyalardan çəkinməli. Ancaq mahiyyətində varsa, mən düşünürəm ki, ola bilər. Bu seçki öncəsi müəyyən siyasi məhbusların azadlığa buraxılmasından yenidən həbsxanalara bir qrup insanların tənqidi barışmaz müxalifət nümayəndələrindən, tənqidi jurnalistlərin həbsi gözlənilərdir. Yəni, hakimiyyətin mahiyyətində bu var. Ramiz bəy, siz biraz informasiyalı adamsınız. Əgər fərman olarsa, kimlərin azad olunacağı jurnalistlərdən və yaxud da müxalifətçilərdən gözlənilir? Yəni, gözləniləndir ki, bunlar azad olunacaq bu yıl. Mən elə bilirəm ki, bu beynəlxalq təşkilatların rəyi sonunda nəzərə alınmalıdır və alınıla bilər. İlqar Məmmədovun yaxın zamanlarda həbsdən azad olunacağını gözləyirəm. Məsələn, ola bilər ki, Əli İnsanovun həbsdən çıxması olsun və hətta Gözəl Bayramının gələk ki, 3 il həbs müddəti həbs etdilər. Yəni, hesab edirəm ki, bunun özü də o az müddətin nəzərdə tutulması da Gözəl xanımın yaxın bir zamanlarda azadlığa çıxması ehtimalı böyükdür. Və ümumiyyətlə, bizim yəni seçki ili olduğunu nəzərə alıb və bir də Cumhuriyyətin 100 illiyini bu tədbirləri, bayaq qeyd etdiyim tədbirləri nəzərə alıb, məncə həbsxanalarda olan siyasi məhbusların əksəriyyətinin azadlığa çıxması ehtimalı çox böyükdür.